Əslində mənim üçün biraz həm gözlənilən idi, həm gözlənilməz idi. Çünki mən bir dəfə onkoloji şişlə bağlı əməliyyat keçirtmişdim. 7 aydır yəni narahatlıq hiss eləməyə başladım. Sadəcə o dönəmlərdə oğlum əsgəri yola saldım deyə biraz başım elə ona qarışdı. Get gəl biraz bəlkə də səhlənkarlıq elədim. Yəni vaxtını ötürmüş oldum biraz da. Sonra elə oldu ki, ona rahatlıq çoxalmağa başladı. Həkimlərə müraciət elədim. Hətta məsləhət eləyənlər oldu ki, Türkiyəyə gedin, ya İranda, ya Türkiyədə əməliyyat daha yaxşı olur. Amma mən Azərbaycan həkimlərinə də, Azərbaycan səhiyyəsində peşəkar həkim kollektivinin olduğuna da inanıram. Hər halda burada da düşünürəm ki, yaxşı həkimlər var. Əsas Allahdır, bir də yaxşı, savadlı həkimlərin əlinə düşməkdir. Elə oldu ki, həmkarlarımdan birinin verilişində olanda xəstəliyimlə bağlı qısa bir məlumat getdi və dəyərli bir Azərbaycan doktoru Elman Əzimov məni efirdə görmüşdü, narahatlığımdan xəbərdar olmuşdu və mənə telefon açdı, bildirdi ki, mən heç bir təmənnasız bütün əməliyyat xərclərini özüm ödəmək şərti ilə sizə kömək eləməyə istəyirəm və əgər təklifimi qəbul eləsəz, məmuniyyətlə əməliyyatın üzərimə götürürəm. Təbii ki, buna qədər Elman doktoru artıq tanıyırdım və Elman doktorun peşəkarlığına heç bir şübhəm yoxdur. Təklifini dəyərləndirdim, qəbul elədim. Onun məsləhəti ilə bir çox analizləri verməli oldum. Həm onkoloji analizlər, həm MRT-dən və digər müayinələrdən keçdim. Bugün axşam, yəni axşama qədər, yəqin ki, çox güman sabah, səhər müayinələrimin cavabı çıxacaq, yəni analizlərimin cavabı çıxacaq. Hələ bilmirəm, xoş xasəlidirmi, yoxsa bəd xasəlidir. Hər halda ümid edirəm ki, yaxşı olar. Ölməkdən qorxmuram, amma yaşamaq istəyirəm, çünki əskərlikdə olan bir oğlum var. Ona görə ayaq üstə durmağa məcburam. Çünki onun mənə başqa heç kimi yoxdur. Ümid edirəm ki, yaxşı olacaq. Əməliyyatdan sonra da yəqin yenə də kamerazın qarşısına çıxıb bu çətin günlərimdə mənə dəstək olan insanlara təşəkkür eləyəcəm. Jurnalist dostlarım var olsunlar. 2 gündür, 3 gündür artıq yayılıb. Hamı axtarır, narahatlıqlarını bildirirlər, dəstək olurlar. Çalışdığım qəzetə minnətdaram, Akif Aşırlı başda olmaqla. Onlar da bu günlərdə həmişə yanımda olublar. Yəqin ki, Allahın bir sınağıdır. Ölmək istəmirəm ona görə ki, oğluma lazımam. Ayaq üstə durmağa məcburam, çünki onun qarşısında hələ öhdəliklərim var. Space kanalına təşəkkür edirəm, başda Vaqif müəllim olmaqla, Elvin Baskallı olmaqla ki, çətin günümdə onlar da məni tək qoymadılar, reaksiya bildirdilər. Məni axtaran, məni arayan, mənə dəstək olan, istər mənəvi, istər maddi, hər kəsə təşəkkürlərimi bildirəm. Sadəcə dualarınızı əsirgəməyin. Allahdan da onu istəyirəm ki, məni övladıma bağışlasın. Deyirlər, güclü qadınam. İnşallah ki, bu dəfə də o gücümü göstərəcəm, ayaq üstə durmağı bacaracaq. Təşəkkür edirəm.